Prezident İlham Əliyev Bakı Olimpiya Stadionunun ərazisində COP29-a hazırlıqla bağlı görülən işlərlə tanış olub. Prezidentin köməkçisi Anar Ələkbərov dövlət başçısına COP29 məkanının tədbirə hazırlıq vəziyyətinə gətirilməsi barədə məruzə edib. Qeyd edildi ki, ərazidə icra edilən tikinti quraşdırma işləri yekun tamamlama mərhələsindədir. Hazırlıq işlərinin sürətlə davam etdiyi nəzərə alınaraq, tədbir məkanının BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına tələb olunan tarixdə təhvil verilməsi planlaşdırılır. Prezident İlham Əliyevə COP29 konferansının ilk günlərində baş tutacaq dünya liderlərinin iqlim fəaliyyəti sammitinin təşkili istiqamətində atılan addımlar və icra olunan işlərlə bağlı da geniş məlumat verilib. Dövlət başçısı ərazidə yaradılmış infrastruktur və qorxular, informasiya texnologiyaları və təhlükəsizliyi sahəsində icra olunan tədbirlər, COP29 məkanının enerji ehtiyaclarının yaşıl enerji mənbələrindən qarşılanması üçün tətbiq edilən həllər, iştirakçıların qeydiyyat prosesi və digər sahələrdə görülən işlərlə yaxından tanış olub. Prezidentə COP29 yaşıl zonada görülən işlər barədə də geniş məruzə edilib. Dövlət başçısı media mərkəzinə də baxıb. Burada konfrans çərçivəsində media nümayəndələrinin səmərəli işinin təşkili üçün hər tərəfli şərait yaradılır. Bildirildi ki, konfransın işıqlandırılması üçün bugünə qədər ən nüfuzlu qlobal media qurumları da daxil olmaqla çox sayda media nümayəndəsi akkreditasiyadan keçib. Prezident İlham Əliyev görüləcək işlərlə bağlı tapşırıq və göstərişlərini verdi.